Hər birinizi yenidən salamlayıram, əzizlər, hər birinizi xoş gördük və bu günləri sizə kimyadan elektroliz bölməsinin izahını vermiş olacağım. Başlayaq, elektroliz nədir? İlk öncə, ümumiyyətlə, bir məsləhətim odur ki, hər hansı bir mövzuya başlamazdan öncə həmin mövzunun adı ilə tanış olun. Yəni, adının mənası nədir? Nə istəyir məndən? Nə deməkdir bu? Baxın, elektroliz lize sözündən götürülüb. Lize sözü 4-cü qrupa hazırlaşan abituriyentlər təbii ki, biləcək lizason argonoidinin adı ilə adlandırılır. Lize həll edirəm deməkdir və ya parçalamaq deməkdir. Yəni, elektrokimyada, elektroliz bölməsində elektrik axımının təsiri ilə, yəni elektrik cərəyanın təsiri ilə maddələrin parçalanmasıdır və ən əsas xüsusiyyət isə birləşmələrin tərkibinə daxil olan ionların öz əvvəlki element atomları halına döndürülməsi prosesinə deyilir elektroliz prosesi. Yəni, lize həll edirəm, elektrik axımının təsiri ilə parçalanma. Baxaq, elektroliz prosesindən keçməmişdən öncə sizə bir şey deyim. Elektroliz prosesi ümumiyyətlə, kimyəvi üsullarla tərkiblərinə ayrılmanın bir üsuludur elektroliz prosesi. Biz fiziki üsullarla ayrılmanı keçmişdik, yəni qarışıqların ayrılması prosesini keçmişdik və bu elektroliz prosesi isə kimyəvi üsulların ayrılması üsullarından biridir. Baxın, bu iki bir maddə ilə mən elektroliz prosesini sizə izah edəcəm. Xorək duzu, bildiyimiz natrium xlor nədir? Xorək duzudur. İonlarına parçalanması suda natrium müsbət və xlor mənfidir. Biz burada xorək duzunu İonlara parçalamış olduq. Yəni, buna artıq bizim elektrik cərəyanı verməyimizə, yəni elektrik axımını verməyimizə ehtiyac qalmaz. Amma ikinci bir birləşməmizə baxaq. Natrium xloridin tutaq ki, ərintisinin elektrolizinə baxırıq. Burada isə elektroliz prosesi gedəcək. Elektroliz, yəni elektrik cərəyanının biz burada axımını vermişik və burada görəcəyik ki, həqiqətən də elektroliz prosesi bir oksidləşmə reduksiya prosesidir. Hardan bilirəm? Çünki oksidləşmə dərəcələri dəyişir. Baxın, natrium müsbət kation, xlor mənfi anion, gəlir natrium neytrala, xlor neytrala. Yəni natrium bərk halda, xlor qaz halında. Fikir verin, elektrolizin əsas, yəni mən məqsədini necə gördüm? Yəni, birləşmənin tərkibində olan ionları, yəni onları öz normal elementlər halına çevirmiş oldum. Bu, elektrolizin əsas teoremidir. Elektroliz prosesinin digər hissələrinə ümumiyyətlə keçməmişdən öncə onu deyim ki, biz metalların Beketov sırası bizə lazım olacaq. Hansı ki, litiumdan başlayaraq qızıla doğru getdikcə reduksi edicilik azalar, oksidləşdiricilik artar. Niyə reduksi edicilik azalır? Çünki biz bilirik ki, litium, kalium, kalsium, natrium, magnezium, yəni aktiv metallar orta aktiv və pasiv metallara bölünür. Aktiv metalların elektron vermə istəyi daha güclüdür. Getdikcə dedik, elektron vermə istəyi, yəni azaldı, çünki pasiv metal elektron vermə istəyi daha azdır, amma elektron alma istəyi daha artmış olar. Çünki pasiv olduqca, yəni məsələn insandan götürün, insan tənbəl olduqca nə edər? Daha da gedər, məsələn işləməz, pul istəyər kimdənsə və s. Bu da elə bir haldır. Bunu da belə yadda saxlayın, çalışın, əzbərləməyin. Qətiyyən elektroliz prosesində ikinci bir qayda anionların reduksiya ediciliyi sırasıdır ki, bunu yadda saxlayın. Burada bir sulfid anionunu da əlavə etmiş olarsınız. Yeganə yadda saxlayırsınız ki, xlor anionu, sulfid anionu hidroksid anionundan böyükdür. Reduksiya ediciliyinə görə, digərlərinə görə isə artıq azalma baş verir. Bunlar bir, bu ikisi bizə harda lazım olur? İndi onun izahlarını sizə təqdim edəcəm. Bir maddənin elektroliz edilə bilməsi üçün hərəkətli ion əmələ gətirməsi nədir? Şərtdir. Deməli, elektrolizin baş verməsi üçün nə olmalıdır? Hərəkətli ion əmələ gətirməlidir birləşmə. Misal üçün götürək, biz hər hansı bir birləşmə, duz götürək, magneziyum, xlorid duzunu götürmüş olaq. Baxın, magneziyum, xlorid. Adi halda bu magneziyum xlorid, biz bilirik ki, nədir? Bərk haldadır. Elektrik cərəyanı keçirərmi? Yox. Niyə görə keçirməz? Baxın, biz demişdik ki, bərk maddələrin hissəcikləri bir-birinə nədir? Sıx yerləşir. Ona görə bu hissəciklərin hərəkət etmə qabiliyyəti çox aşağıdır. Elektrik cərəyanı keçirməsi üçün maddə nə olmalıdır? Hissəciklər bir-birinə normal şəkildə, yəni daima hərəkətli olmalıdır ki, bu cərəyanı keçirə bilsin, cərəyan axımı olsun. Amma magneziyum xloridi biz suda həll etsək, yəni maye hala keçirsək, belə deyim, artıq burada deməli xlor ionları, yəni anionları bunlar bir-birinin üzərində artıq sürüşərək, yəni hərəkət etməyə başlayacaq və buna görə də elektrik artıq cərəyanını keçirmiş
olacak bu madde. Misal olsun başka bir birleşme olsun, ele natrium kloridin özü olsun. Biz ne kadar da gözlesek natrium klorid adı alda ne olacak? Elektrik cereyanı keçirmez, bərk aldadır. Bildiğimiz kimi izahını verdim. Veyahut su olsun. Suyu biz bir qaba töküb koysaq, onu illərlə gözləsək, həmin su tərkibinə parçalanar mı? Təbii ki, xeyir. Onun tərkibinə parçalanması üçün biz nə etməliyik ona? Məcburi parçalamalıq. Yəni, ona elektrik cəriyanı verməliyik. İkincidə nə yazmışam burada? İon birləşmələrinin maye halı, əsas, turşu və duz məhlulları elektroliz edilə bilər. Yəni, elektrik cəriyanı keçə bilər, keçirə bilər. Bəli, təbii ki, iyon birləşmələri metal və qeyri-metal atomlarından əmələ gələn birləşmələrdir. Bunları bildik. Qarşıda onları da izah edəcəyik. Əsas nədir? Hidroksil anionu. Yəni, bizim əsas sözünü ağlımıza gətirdiyimizdə ilk yadımıza düşən nədir? Hidroksil anionu. Turşu dedikdə H müsbət kationu. Baxın, OH mənfi və H müsbət varsa artıq nə var burada? İonlar var. İon varsa nə var? Elektrik cəriyanının keçirməsi var artıq burada. İndi isə keçək ərintilərin elektrolizinə. Baxın, burada bir qeyd yazmışam. Qeyddə elektrolizdə əsas məqsəd nədir? Birləşmənin tərkibinə daxil olan ionları biz nə edəcəyik? Elementlər halına çevirmiş olacaq. Baxın, natrium klorun ərintisinin elektrolizini yazmışam burada. Natrium kloridi biz ərintisinin elektroliz edəcəyik. Görək katodda, anodda nələr alınacaq? Baxın, bunu da yadda saxlayın. Katodda hər zaman oksidləşdirici toplanar, reduksiya prosesi gedər. Anodda reduksiya edici toplanar, oksidləşmə prosesi gedər. Katodda natrium müsbət. Biz nə dedik katodda? Natrium müsbət keçəcək natrium neytrala. Niyə? Çünki mən ionu məqsədim nədir? Neytral atoma çevirməkdir. Burada artıq nə baş verdi? Elektron aldı, plus bir elektron aldı. Yəni, oksidləşdirici toplandı katodda. Reduksiya prosesi baş verdi. Anodda nə olacaq? Xlor anionu çevrilmiş olacaq nəyə? Öz element atomuna. Biz xlor 2 təbii ki yazırıq element atomunu. Bunu artıq bilirsiniz siz. Neytral atoma, yəni xlor 2 öz element atomuna çevrilmiş oldu anion. Burada isə nə olacaq? 2-ni biz buraya yazsaq, 2 elektron vermiş oldu. Niyə? Çünki neytraldır, bu isə mənfidir. Elektron özü mənfi olduğu üçün hara geçsə, öz yükünü də özü ilə bərabər aparır. Burada oldu artıq elektron vermə. Yəni, reduksiya edici anodda toplandı. Burada artıq oldu oksidləşmə prosesi. Baxın, anodda oksidləşmə prosesi getdi. Katodda isə reduksiya prosesi baş verdi. Yəni, oksidləşdirici toplandı. Yəni, oldu natrium plus xlor 2. Bu oldu ərintinin elektrolizi prosesi. İndi isə artıq davam edək, keçək. Bir misal da çəkin. Məsələn, mis 2 fluoridin ərintisinin elektrolizinə baxaq. Yenə də burada mən görürəm ki, ərintinin elektrolizidir. Yəni, burada heç bir başqa nə su var, nə bir şey var. Sadəcə kation var və anion var. Düzdürmü? Kation nədir? Kation kupru müsbət 2, anion isə flor mənfidir. Yəni, bilirik artıq katod nədir? Müsbətdir, anod mənfidir, kation müsbət, anion mənfi. Bunları artıq bilirik biz. Yenə də kupru müsbət 2-ni biz çevirəcəyik nəyə? Onun neytral atomuna. Çünki məqsədim budur. Burada nə oldu? 2 elektron aldı. Anodda flor mənfi öz element atomu, yəni flor 2-yə çevirmiş oldu. 2-ni yazsaq, artıq burada 2 elektron vermiş oldu. Burada oldu artıq nə? Verdi, reduksiya edici toplandı. Yəni, oksidləşmə prosesi getdi. Bu oldu ərintilərin elektrolizi. Baxın, burada da qeyddə yazmışam. Katodda reduksiya prosesi gedəcək. Oksidləşdirici toplanacaq. Anodda oksidləşmə prosesi, reduksiya edici toplanacaq. Suyun elektrolizi. İlk öncə bunu yadda saxlayın. Lityumdan alüminium da daxil olmaqla oksigenli duzların, suda məhlullarının elektrolizindən su reduksiya olunar. Niyə belə olur? Baxın, yazmışam. Kationu yazmalıyam ki, H müsbəti yazmalıyam ki, bu neytral atoma gəlsin, elektronu alsın. Niyə alsın? Çünki artıq mən dedim axı, elektron alan oksidləşdiricidir. Katodda oksidləşdirici toplanacaq. Anoda baxaq, hidroksid anionu. Hidroksid anionunun, əzizlər, yadda saxlayın, element atomu oksigen elementidir. Baxın, 0.5 mol oksigen atomu ayrılmış oldu suyun elektrolizindən anodda. Və bunu belə də yaza bilərik biz. H2O elektrolizə uğradıqda bu adətən məsələlərdə bizə lazım olacaq. H2 qaz plus oksigen qazanda bu 2-də 1. Baxın, 0.5 mol oksigen alındı.
Buradan 1 mol hidrogen alındı və belə bir nəticəyə gəlirik ki, əgər 0,5 mol oksigendən 1 mol hidrogen görürəm ki, alınırsa, əgər bunun həcmlərini müqayisə etsəm mən, bu V həcm olarsa, bu olacaq 2V həcm. Bu artıq oldu suyun elektrolizi prosesi. Bunu bir qabda da biz təsəvvür edək. Baxın, H2O molekulları nədir? H müsbət və OH mənfi anionu. Yəni H müsbət kationu, OH mənfi anionu. Bu da oldu suyun elektrolizi prosesi. Yəni neytral atoma gəldi. Müsbət 1, 2 mənfi ionlar keçdi öz element atomlarına. İndi isə keçirik biraz da elə bir bunun digər variantına, məhlulların elektrolizi prosesi. Məhlulların elektrolizi nədir? Yəni mən duzu suda məhlulunun elektrolizinə aparacağam, yəni cərəyan verəcəm. Baxın, bunu mən izah etmədim. Bu nədir? Fizika kursunda artıq bəlkə də bilirsiniz. Bu bir cərəyan keçiricisidir. Mən buradan elektrik cərəyanı verirəm və burada artıq ionlara ayrılma prosesi baş verir. Katoda birləri, anoda isə digərləri artıq hərəkət etmiş olur. Baxaq, maqnezium xloridin suda məhlulunun elektrolizindən görə katodda və anodda hansı maddələr toplanar? Aha, burada artıq həm maqnezium 2 müsbət kationu, xlor mənfi anionundan başqa digər kation və anion da olacaq. Hansı kation və anion? H müsbət və OH mənfi anion və kation. Niyə? Çünki suda məhlul dedik bu səbəbdən. Biz əvvəlki hissədə nə dedik? Sadəcə 2 anion var idi. Kation və anion. Ərintilərin elektrolizindən, suyun elektrolizindən. Amma burada artıq bir neçə artıq anion kationu biz müqayisə edəcəyik. Elektron vermə istəyinə görə müqayisə etmiş olacaq. Baxaq. Kationları ilk öncə biz bu məsələləri həll edəndə necə həll etmiş olacaqsınız? İlk öncə kationları ayırırsınız. Maqnezium 2 müsbət və nə? H müsbət kationum. Anionları ayırırsınız. Xlor mənfi anionum və hansı anion? OH mənfi anionum. Baxın, indi isə görək kation. Mən bildim ki, müsbətlər nə olacaq? Katodda toplanmış olacaq. Niyə? Çünki müsbət də neytral atomuna doğru gəlir ki, elektronu alsın, oksidləşdirici toplansın. Baxaq, indi isə maqnezium yoxsa hidrogen. Katodda bunlardan hansı toplanacaq? Artıq bizə metalların B-keto sırası lazımdır. Metalların B-keto sırasını gözümüzün qarşısına gətirir ki, litiumdan qızıl istiqamətinə doğru getdikcə, başdan izah etdim, reduksiyaciliyi nə olar? Azalar, yəni elektron vermə istəyi azalar, oksidləşdiriciliyi elektron alma istəyi artar. Mən bilirəm ki, oksidləşdirici nədir? Oksidləşdirici elektron alan elektron alan atomdur. Ona görə də hidrogenin elektron alma istəyi artıq maqnezium elektron alma istəyindən çox olduğu üçün katodda hidrogen toplanacaq. Yəni H müsbət gəlir H2-yə. Burada bir elektron aldı. Yəni ümumilikdə maqnezium xlor 2-nin suda məhlulunun HOH elektrolizində necə yazılacaq? Katodda H2 plus, indi anoda baxaq. Anodda xlor mənfi yoxsa OH mənfi? Baxırıq indi, anionların biz başdan o sıranı yazmışdım. Xlor mənfi böyükdür, sulfid mənfi anion plus OH mənfi böyükdür sulfat anionu və nitrat anionu. Burada görürəm ki, hidroksid anionundan böyük olan 2 sadəcə xlor və sulfid anionlarıdır ki, bunların reduksiya ediciliyi, hidroksid anionun reduksiya ediciliyindən çox olduğundan anodda toplanacaq xlor mənfi anionu. Çünki niyə? Reduksiya edici anodda toplanacaq. Yəni, elektron verən anodda toplanacaq. Buradan alınacaq xlor 2, çünki öz element halına keçir. 2, minus 2 elektron verdi. Plus xlor və bunu da yadda saxlayırsınız əzizlər. Çalışın, məhlulda qalan maddəni də əzbərləməyin. Buna ehtiyac yoxdur. Niyə görə ehtiyac yoxdur? Hidrogen buradan çıxır. Xlor buradan çıxacaq. Yerdə nə qalır? Maqnezumdan hidroksid. Deməli, mənim məhlulumda qalan birləşməm nədir? Maqnezium OH2. Keçək digər bir misalımıza. Kalium, sulfat və argentium nitrat duzlarının suda məhlullarının elektroliz zamanı katodda və anodda ilk anda hansı ionlar toplanar? Mən ilk öncə həm kationları, həm anionları yenə nə edirəm? Ayırıram. Kalium müsbət, argentium müsbət, sulfat anionu, anion, nitrat anionu ayırıram. Yazıram. Kalium müsbət, argentium müsbət və H müsbət. Çünki suda məhlulun elektrolizini deyir axı. Yazıram SO4 2 mənfi, NO3 mənfi və OH mənfi. İndi isə müqayisə edək. Görək hansı katodda və anodda, anodumda hansı
maddelerim toplanacağı. Mən buradan yenə də elektrik cereyanı verdim. Bura mənim cereyan keçirən yerimdir. Görək katodda, yəni kationları müqayisə bir ayrı edirik, anionları ayrı bir yenə müqayisə edirik. Qaydamıza sadiq qalacaq. Bu bütün elektrolizdə tətbiq olunacaq. Kalium, argentium, hidrogen müsbət. Aha, mən katoda nə dedim? Oksidləşdirici toplanacaq. Soldan sağa doğru metalların və keto sırasında oksidləşdiricilik artacaq. Görürəm ki, hidrogenin oksidləşdiriciyi kaliumdan çoxdur. Bəli, amma metalların və keto sırasında argentium nədir? Hidrogendən sağda yerləşdiyi üçün argentium oksidləşdiriciliyi hidrogendən daha çox olmuş olacaq. Ona görə argentium müsbət katodda toplanacaq. Argentium neytral bir elektron aldı. Oksidləşdirici toplandı. Yəni reduksiya prosesi getdi. Anoda baxaq. Anodda isə hidroksid anionun reduks ediciliyi həm sulfat anionundan, həm nitrat anionundan yüksəkdir. Həm də mən bilirəm ki, hidroksid anionunun element halında olan atomu nədir? Oksigendir. Ona görə anodda nə toplanmış olacaq? Oksigen atomu toplanmış olacaq. Burada artıq 2 elektronu da nə oldu? Vermiş olacaq. Deməli, mənim kalium sulfatımın da argentium nitratımın suda məhlullarının elektrolizindən katodda alındı argentium, anodda alındı oksigen. İndi isə bunların ayrı alıqda məhlullarında nə alınır, onu da sizə izah edim. Artıq burada yekunlaşdıracağıq. Kalium sulfatın suda məhlullarının elektrolizindən yenə də kaliumdan müsbət, H müsbət. Bunları müqayisə elədim. Katodda nə toplandı? Hidrogen toplanacaq. Plus hidroksid anionu ilə sulfat anionunu mən müqayisə edəcəm. Hidroksid anionunun reduks ediciliyi sulfatdan çox olduğu üçün anodda oksigen. Aha, baxaq məhsulda nə qalacaq? Yerdə nə qalır? Burada oksigen bu çıxdı. H müsbət bu çıxdı. Yerdə qalır mənim duzum. Yəni kalium sulfat. Burada yenə deyirəm, əzbərləməyin çalışın. Çünki mənə məlumatlar çatdı ki, əzbərçilik çox olur sırf bu mövzuda. Ona görə bu səbəbdən sizə bu mövzunun daha lazımlı yerlərini deyirəm. Bu mövzu çox geniş bir mövzudur. Faraday prinsipləri var hətta burada. Bizə abituriyentlərə lazım deyil. Amma yenə deyirəm, ən əsas hissələrini sizə izah edirəm. Argentium nitratı da buradan yazmış olaq. Argentium NO3-ün suda məhlulunun elektrolizindən yenə də müqayisə elədiyi argentium müsbət, H müsbət. Burada argentium müsbət katodda. Çünki argentiumun oksidləşdiricili hidrogendən çox olacaq. Plus hidroksid anionu nitrat anionundan burada alınacaq oksigen plus. Baxaq, oksigen OH-ı götürür, argentium buradan bunu götürür. Yerdə nə qalır? Baxın, nitrat anionu ilə H müsbət anionu. Bunların birləşməsi nə verəcək mənə? HNO3. Yəni, məhlulda artıq qaldı nitrat turşusu. Bu da məhlulda qalan birləşmələrin sizə əzbərləməmək üçün yolunu izah etmiş oldum. Bu qədər əzizlər, elektroliz prosesini sizə bu qədərini izah etdim. Məncə ən lazımlı olan hissələri izah elədim. İnşallah hansı mövzuları istəsəz əgər çətinliyiniz varsa, onu siz rəydə yazın, bildirin. Zamanla inşallah vaxtım olduqca izahlarımı paylaşacağım. Hər birinizə uğur arzulayıram. Allah amanında, Allah hər birinizə zehin sığlığı versin.